Maraglı'da. Bu Rusya, Rusya değilleri. Bilirsin bu Rusya, Ukrayna, Polşa ve Belarusya'nın arasının adıdır. Rusya'dır, sonra da Prusya'dır. Bu Moskva ise esası koyulub Kızıl Orda Xanı, Kiçik Xan dinlendi onun tarafından. Moskva'nın esası koyulub, Kızıl Orda'nın bir şehir olub. Ne bu dövlətin adı, bu dövlətin de adı uğurlanıb. Yani necə ki bunlar ondan buna torpaq uğurlamırlar. Rusiyanın bu Rusiyaya aidiyyatı yoxdur. Kremli de biz deymişik. Kremli de biz deymişik. Yox, Moskva'nın esasını zaten Kızıl Orda'nın Xanı koyub da. Yani Məskənovadır. Götür bu da Moskva deyirlər. Əslində baxsın ora Məskənova, yəni yaşayış yeri. Bəli, yaşayış yeri kimi. Hətta Rusun bunlara aidiyyatı yox. Rus sözünün bunlara aidiyyatı yox. Bak bu Putin zat var. Rus sözünün bunlara heç bir aidiyyatı yoxdur. Bayraqlar da oğurluqdur, geyblər də oğurluqdur. İmperatorların böyük əksəriyyəti Türkmənşəli Feodosiya Narışkin. Narışkin indi var Narışkinləri Rusiya tərkin. Kimdir bu? Narışkinlə Kırım Tatarların nəslindən olan bir şeydirlər. İnsanlardır ve onların da Rusların da en büyük kraliçalarından biri Narışkin. Şoygu da sen Türk'dür da. Şoygu Türk'dür. İndi gəlirəm bura, yaxşı, indi o barədə danışacaqdı. Putin bu yaxında da Dağlıq Qarabağla bağlı belə bir mövqe bildirib ki, Qarabağla şoygu yox, Lavrov məşğul olur. Bu çox ciddi bir məsələdir. Yəni Ruslar bizim diqqətimizi bu hərb məramlı qüvvələrə yönətdiyi bir vaxtda Lavrov siyasi yoluyla Dağlıq Qarabağın Azərbaycandan koparılmasını bağlı şey var. Bu deməkdir. Və Şoygu kimdir? Türk. Bəs Lavrov kimdir? Erməni. Deməli Qarabağın talihini Türkdən alıb elə erməniyə. Bu da bir simvoldur. Demirəm Şoygu elə Türk kimi doğrudan da bizim kim yanımızda durmuşdur. Yox. Amma hər halda bir Türk olduğu məlumdur da. Bu Türkün hərbi rəhbərliyini alıb erməninin siyasi sifətinə də baxanda Türkdür da. Aydındır, klassik. Və öz də sizə bir şey deyim, bu Şoygu Türkiyənin gələcək prezidenti də ola bilər. Bu Rusiyada ən çox Putinin varislərindən biri, Rusiyanın ən çox Rusiyada Putinin varislərindən biri kimi bu Şoygu müzakirə olunur. Şoygun bu yaxınında bir çox gözəl, maraqlı fikri var, istəyirəm onu da çatdıram. Şoygu deyir ki, biz Sibirdə 6-7 dənə nəhəng şəhər salmalıyıq. Hərəsində 1 milyon zat adam yaşasın. Rusiyanın paytaxtına köçürməli Sibirə. Və bu bütün Anladım. Rus cəmiyyətində bomba effekti yaradır. Şoygu bunu niyə deyir? Şoygu deyir ki, artıq dünya iqtisadiyyatının ağırlıq mərkəzi Asiya doğru yönəlir. Ona görə də Avropa onsuz da tükənəcək. Bizim paytaxtımız niyə Rusiyanın Avropa hissəsində olsun? Köçürdə Asiya hissəsinə. Bütünlükdə ölkə Asiya tərəf sürüşsün, bilirsən də Ural dağlarının bu tərəfdə demək olar ki, insan yaşamır. Rus şovinistləri isə bunu belə iddiam edirlər ki, bu istəyir ki, türklərin arasında geçsin Rusiyanın paytaxtı, onu çatdırmaq istəyir. Orada zaten türklərdir hamısı. Hamısı Sibir, Sibir sulu yer deməkdir, Şumerindən Sibir eyni sözdür. Türklərin ikisi toponimlər, ikisi də türk toponimdir. Həm Şumerindən Sibir eyni sözdür. Sulu yer deməkdir. O sadəcə iki çayın vadisində o vaxtda olubdu. Neçə min bundan oralar da sulu yerdir. Sibir deyəndə suludur. Hər yerində çay, göl və s. və s. Yəni bir maraqlı Qarabağla bağlı o deməsəm ki, və artıq burada nə nəticə çıxartmalıyıq? Bütün günü Zakir Həsənovun üstünə getməməliyik. Biz həm də Xarici İşlər Nazirliyi demək ki, artıq Dağlıq Qarabağ uğrunda diplomatik müharibə aparmalıyıq. Kim çatır? Əgər Putin deyirsə ki, Qarabağından Lavrov məşğul olur, Azərbaycan tərəfindən də Qarabağından yalnız Azərbaycan əsgəri məşğul olmalı deyil, həm də bizim diplomatiya məşğul olmalıdır. Birinci növbədə Moskvada Azərbaycanın səfirliyi gücləndirmək Polad Bibliyov da qovulmalıdır, onun yerinə normal diplomat, xalqını, millətini sevən və olduqca Rusların da məkinli siyasətdə baş çıxan bir adam qoymaq lazımdır.